Rusiya və İranın Xarici İşlər Nazirləri Sergey Lavrovla Məhəmməd Cavad Zərif bugün telefon danışığı zamanı Dağlıq Qarabağdakı vəziyyəti müzakirə edib. Bu barədə Rusiyanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Rusiya tərəfinin münaqişə zonasında tam atəşkəsə nail olmaq üçün göstərdiyi səylər, hərbi əməliyyatların təsirinə məruz qalan mülki şəxslərə humanitar yardımın göstərilməsi nəzərə alınmaqla Dağlıq Qarabağdakı mövcud vəziyyət müzakirə edilib. Tərəflərin Suriya-İran körfəzi, Yəmən və Əfqanistandakı vəziyyətə daxil olmaqla digər mövzular ətrafında da fikir mübadiləsi apardığı qeyd olunub.